koronavirus infeksiyası keçirib sağalmış şəxslərin yenidən bu virusa yoluxma ehtimalı, xəstələnmiş şəxslərin qanında yaranan anticisimlərin qoruyuculuğunun neçə müddət davam edəcəyi mövzusu tibb gündəmində hal-hazırda əsas müzakirə mövzularından biridir. Sağaldıqdan bir müddət sonra yenidən klinik simptomları yaranan və koronavirus testi pozitiv çıxan bir neçə xəstə haqqında məqalələr dərc olunmuşdur. Təbii ki, bu vəziyyətə mütəxəssislərin yanaşması bir mənalı deyil. Burada bir neçə mülahizələr irəli sürülür ki, bura daxildir təbii ki, nümunələrin alınma üsulları, texniki məqamlar, virusun hələ də orqanizmdə persistə etməsi, çarpaz kontaminasiya ehtimalı, testlərdəki çox rast gəldiyimiz yalancı pozitivlik və təbii ki, bir mülahizədə olaraq həqiqətən də yenidən yoluxmanın mümkünlüyü. Lakin bu hallar kütləvi olmadığına görə, bir neçə xəstə üzərində göstərildiyinə görə, biz bunu qısa müddətli immunitet və ya mütləq yenidən yoluxma kimi dəyərləndirə bilmərik.